Salam, bugün biz sizinlə mətn testlərini necə səhvsiz yaza bilərik, bu məqamları öyrənəcəyik. Eyni zamanda bizə hansı hallar tam bal verir, bunları öyrənəcəyik. Gəlin əvvəlcə baxaq, fakt nədir? Bizə mətn tipli testlərin çoxunda düşür ki, müddəaları faktlarla əsaslandırır və yaxud da müddəanı verir, faktı istəyir bizdən və yaxud da faktı yazır, müddəa istəyir və bu zaman faktı mətndə öz əksini tapan fikirlərdən seçməliyik. Yəni burada özümüzdən uydurma hər hansı bir fikir yaza bilmərik. Mətndə nə görürüksə onu yazmalıyıq. Uydurmaq olmaq özümüzdən. Məsələn deyir ki, tutaq hər hansı bir hekayə verilir, mətn verilir və belə yazılır ki, şah qocanın məsləhətlərini alqışladı və onun sarayda qalmasını xahiş etdi. Gətirir variantda yazır ki, şah qocanın gələcəkdə onun vəziri olma ehtimalını düşünürdü, tutaq ki. Burada uşaq elə fikirləşir ki, mətndə şah qocanın sarayda qalmasını istəyir, yəqin ki, vəzir olmasını istəyəcək. Bax, artıq mən bunu özümdən uydurdum. Amma mətndə bizə bu verilmir. Konkret olaraq deyir ki, mətndə sarayda qalmasını istədi və biz burada görmürük onun vəzir elədiyi, baş məsləhətçisi seçdi. Yəni burada əlavə bir şey görmürük. Ona görə ən birinci baxmalıyıq mətnin içərisində nə varsa onu yazmaq lazımdır, oradan seçmək lazımdır. Bu bizim birinci qaydamız. İkincisi, məzmunla uyğunlaşmayan söz deyirsə, bu leksik mənası nəzərdə tutulur və bəzən testlərdə düşür ki, mətnin məzmununa uyğun olmayan sözü seçin. Bunda başa düşməliyik ki, hansısa sözün leksik mənası həmin kontekstə uyğun yazılmayıb. Həmin sözü seçmək lazımdır. Mən burada nümunə üçün yazmışam, ixtira və kəşf. Yəni belə fikirləşək, ixtira kiminsə ixtirasıdır. Yəni məsələn qələm kimsə ixtira eləyib, düzdürmü? Bu ixtiradır, hazırlanır, yeni hazırlanır. Bir də var ki, kəşf isə əvvəldən olan, ancaq sonradan tapılan bir yerdir. Yəni mətndə kontekstdə işləndiyi məqamları nəzərə almaq lazımdır. Üçüncü, mətnin planını qur deyirsə. Mətnin planını qurmaq deyəndə bizə bəzən verilir ki, düzgün olmayan planı seç, onu özün tamamla və yaxud da deyir mətnin planını qur. Bu zaman biz birbaşa mətnin məzmunu ilə əlaqəli fikirləri yazmalıyıq. Tam bal verən məqamlardan ən əsası ondan ibarət ki, biz burada uzun cümlə yaza bilmərik. Bu yazılmalıdır qısa söz və yaxud da söz birləşmələri ilə. Bu olur mətnin planı. Belə deyək, bu lakanik olmalıdır, özündə çox mənanı ifadə eləməlidir, amma bir o qədər də çox qısa olmalıdır. Və bunu belə yaza bilərik ki, məsələn, hər hansı bir uşağın səhər tezdən durub bir gününü tamamlaması kimi fikirləşək. Mən də sizə planı belə izah edeyim. Plan nədir? Məsələn, bizim gündəlik planlarımız olur. Tutaq, səhər durursunuz, dərsə getmək lazımdır, dərsdən çıxırsınız, tutaq Azərbaycan dili hazırlığına getməlisiniz, ondan sonra ingilis dili hazırlığına getməlisiniz, ondan sonra axşam gəlməlisiniz, tutaq ədəbiyyat oxumalısınız və gününüzü başqa testləri işləyərək bitirməlisiniz. Belə fikirləşək. Və biz həmin planda yazmırıq ki, məsələn, səhər 7-də, tutaq yazdıq ki, səhər 7-də durdum. Bu oldu bizim birinci planımız. Və bunu yazacağıq necə? Cümlə şəklində yazmamalıyıq. Məsələn, yazacağıq ki, tutaq Leylanın səhər yuxudan oyanması. Sonunu məstərlə, məstərin mənsubiyyət şəkli qəbul etmiş formasına bitirmək lazımdır. Məsələn, Əlinin dərsi oxuması və yaxud da şahın qocanı saraya gətirməsi. Bu tipdə cümlə kimi yazmırıq. Birləşmə şəklində yazmaq lazımdır. Və bu zaman planı yazanda, məsələn, yazdıq ki, saat 7-də durdu Leyla və həmin arada məktəbə gedənə qədər olan xırda hissələri biz plana aid edib yazmırıq. Məsələn, biz yazmırıq ki, durdu, qapını açdı, üzünü yudu və yaxud da qapını örtdü, yeməyini yedi. Görürsünüz, xırda məqamlara girmirik. Plan da məhz budur. Mətndə xırda məqamlara girmirsiniz. Xırda məqamlara toxunmadan mətnin məzmunu ilə əlaqəli olan əsas hissələri seçirsiniz və ona söz birləşməsi ilə qısa şəkildə tamamlayırsınız. Plan bundan ibarətdir. Yəni, bunu cümlə şəklində qətiyyən yazmaq olmaz. Bu sizin balınızdan bal aparacaq. Keçirik dördüncü, mətnin ideyası. Mətnin ideyası nədir? Mətnin ideyası ondan ibarətdir ki, mətnin ideyası mətndəki fikirləri ilə müəllif bizi nəyə çağırır? Müəllif bizə nə demək istəyir? Mətni oxuduq tutaq ki, və bunu yazmaqda yazıçının, müəllifin məqsədi nədir? Bu suala cavab
Bəs mətnin ideyasıdır. Mətnin ideyasını düzgün yazmaq üçün, tam bal almaq üçün bunu bir cümlə ilə tamamlamalıyıq. Yəni mətnin ideyasını ancaq bir cümlə ilə yazmaq lazımdır. Bunu mətnin içərisindən keçib hər hansı cümlələri çıxardıb yazmaq olmaz. Birinci məqamda mətnin ideyasını bir cümlə ilə yazmalıyıq. Yazırsınız düstur kimi mətnin ideyası bərabərdir bir cümlə. Və sizə tam bal gətirəcək məqamlardan biri də mətnin ideyasını çalışın ki, atalar sözü ilə əlaqələndirən yazın. Və bu zaman sizə tam bal gəlmiş olacaq. Və mətnin ideyasını mətnlə əlaqələndirib, atalar sözü məsəllə əlaqələndirib yazmaq sizin üçün tam balı gətirmiş olacaq. Daha sonra hansı məqama baxmalıyıq? Həqiqi və məcazi mənalı sözlərlə bağlı feillərə diqqət etmək lazımdır. Bəzən həqiqi mənalı verir, bizə testdə əksini istəyir. Deyir ki, həqiqi mənada verilənlərin əks mənasını yazın və yaxud da məcazi mənanı verir, həqiqi mənasını bizdən istəyir və bu feillərə diqqətli olmaq lazımdır ki, tutub oradan həqiqini görüb tez həqiqi feilləri, həqiqi mənada işlənən sözləri seçmək lazım deyil. Burada dəqiq olmaq lazımdır. Daha sonra digər bir məqam, mətnlə bağlı olan cümlələrdə ardıcıllığı tamamlayın, ardıcıllığı qurun, ardıcıllığı tapın kimi testlərdə heç vaxt işarə vəzli ilə başlayan cümlələri əvvələ yaza bilmərik. Yəni, bunu əvvələ yazmaq olmaz. İşarə vəzliklərimiz hansılardır? O, bu, elə, belə, həmin əvəzlikləridir. Və həmin əvəzliklərlə başlayan cümlələri birinci yerləşdirmirik. Həmin cümlələri ortaya və yaxud da ki, mətnin sonlarına doğru yerləşdirmək lazımdır. Daha sonra mətnlə bağlı olan digər məqamlara da gəlin, birlikdə nəzər salaq. Mətn işləmə qaydalarında ən birinci baxmaq lazımdır ki, tutaq açdıq testi, birinci gözucu test suallara nəzər salın. Baxın ki, görün bizdən hansı sualları soruşur ki, mətni oxuyanda həmin hissələrə vaxt çox getməsin deyə həmin hissələrə daha tez çox fokuslanasınız. Abzasları müəyyənləmək lazımdır. Onsuz ki, abzaslarla bağlı suallar düşür bizə. Deyir, tutaq hansısa abzasda, tutaq 3-cü abzasdakı işarələnmiş sözü seçin. Yəni, bizə mütləq ki, abzaslar lazım olur. Ona görə birinci abzasları nömrələmək lazımdır. Abzasları nömrələyəndən sonra açar sözləri seçmək lazımdır. Açar sözlər də nədir? Belə ki, həmin sözlər olmadan mətnin mövzusu bizə açıqlana bilməz. Həmin sözləri, həmin hissələri qeyd etmək lazımdır. Mütləq mətnin başlığına baxmaq lazım. Məsələn, burada belə bir mətn var. Tutaq kağız mətni. Baxın, başlıq adına baxmaq lazım. Bu bizə nələrsə ifadə edir. Yəni, bu bizə ifadə edir ki, kağızla bağlı olan mövzu oxuyacaq. Yəni, bunlara diqqət eləmək lazımdır. Daha sonra testlərdə düşür ki, kursivlə yazılan sözlər, söz haqqında məsələn, doğru fikri seçin və yaxud da işarələnmiş sözlə bağlı doğru fikri seçin. Baxın, bu tipli suallarda mütləq həmin sözün işləndiyi cümləni oxuyun. Konseptdə mənasını bilin ki, bu hansı mənada işlənir. Əks təqdirdə başqa bir mənada ifadə edir və sualınız səhv olar. Mətnin abzaslarında bilirik ki, giriş, əsas və nəticə hissələrə bölünür və bunu biz necə deməli işarələyirsiniz. Başdan birinci abzas bizim olur giriş hissəmiz və ən sonuncu abzası işarələyirsiniz nəticə hissə. Ortada qalan hissə bizim olacaq əsas hissəmiz. Daha sonra məzmununa görə mətnin xarakteri olur və xarakterə görə mətnlər də 3 növə bölünür. Əsas nəqli mətnlər, təsviri mətnlər və mühakimə tipli mətnlər. Gəlin görək bu nəqli mətnlər nədir? Nəqli mətnlərdə hadisələr ardıcıl şəkildə baş verir və buna hadisələr haqqında bizə məlumat verilir, bəhs edilir. Və həmin mətnin müəyyənləşdirmək üçün biz hansı suallara cavab verdiyini, biz həmin mətndə hansı suallara cavab axtarırıq deyə baxa bilərik ki, bu zaman tapa bilərik. Məsələn, kim, nə zaman, harda, necə, nə edir? Bu suallara cavab veririksə, həmin mətn, bu olacaq nəqli mətn. Məsələn, deyirik ki, Leyla dərsdən gəldi və hazırlıqları üçün testləri işləməyə başladı. Baxın, burada kim gəldi, nə etdi, nə zaman gəldi, haradan gəldi, necə, nə edir? Yəni, bu kimi suallara cavab verirsə, bu artıq nəqli cümlədir. Yəni, ümumiləşdirsək, nəqli mətnlər danışır, nəql eləyirlər. Daha sonra keçirik ikinci, təsviri mətnlərdir. Təsviri mətnlərdə
Nəyinsə, kiminsə, hansısa məkanın təsviri verilir. Ona görə təsviri mətn adlanır. Yəni belə mətnləri müəyyənləşdirmək üçün sifətin suallarını vermək lazımdır. Necədir, nə cürdür, nə qədərdir və yaxud da və sair kimi suallar vermək lazımdır. Məsələn, bədii əsərlərdə oxumusunuz, hər hansı Kür qırağının və yaxud da hər hansı təbiətin gözəlliyi təsvir olunur. Həmin təsviri mətnlərdə sanki göstərir həmin ərazini, həmin insanı, əşyanı və yaxud da hər nədirsə haqqında məlumat olan o sanki bizim gözümüzün qabağında rəsmi çəkilir, təsvir olunur, bizə göstərilir. Ona görə təsvir mətni adlanır bu mətnlər. Keçirik mühakimə tipli mətn nədir? Bunu öyrənmək. Mühakimə tipli mətn deyəndə mühakimə xarakterli mətnlərdə nə isə izah edilir və yaxud da sübut olunur. Və burada hərəkətlərin, hadisələrin, təzahürlərin səbəblərindən danışılır və niyə, nə üçün suallarına cavab axtarırıq biz bu mətnlərdə və belə deyək də, mühakimə xarakterli mətnlər nə isə bizə sübut eləməyə çalışır. Sırf təsviri, nəqli və yaxud da mühakimə tipli mətnlərdən başqa, yəni bunların qarışığı tipi də ola bilər. Ola bilər ki, məsələn, qarışıq tipli olsun, nəqli təsviri olsun, ola bilsin ki, nəqli mühakiməvi olsun, yəni qarışıq şəkildə bizə verilə bilər. Daha sonra mətnlə bağlı olan səbəb-nəticə əlaqələridir. Biz bunun üçün mətni oxuyanda diqqətli olmaq lazımdır ki, həmin səbəb-nəticə əlaqələrini düzgün qura bilək. Məsələn, tutaq ki, burada kitab, kağız haqqında olan sınaqda deyir ki, məsələn, kitabın meydana gəlməsi əlyazma kitabların yaranmasına, geniş yayılmasına müsbət təsir etdi. Baxın, geniş yayılması müsbət təsir yaratdı, düzdürmü? Geniş yayılmasına müsbət təsir göstərdi. Bu oldu nəticə. Səbəb nədir? Əlyazma kağıza meydana gəlməsi, düzdürmü? Səbəbimiz buradan oldu. Ona görə də səbəb-nəticə əlaqəsini müəyyən etmək üçün mütləq dəqiq oxumaq lazımdır. Daha sonra mətnlərdə bizim qabağımıza çıxa biləcək məqamlardan biri iş üsulları ilə bağlıdır. Daha çox çıxır klasterlər. Klasterlə bağlı bizim bilməli olduğumuz məqam nədir? Baxın, bu klasterdə bizə verilib ki, bu klasterdə deyir, mətnə əsasən klasteri tamamlayın, Paderewski baş nazir seçilir. Biz əgər buradakı olan fikri mətn tərkibində görürüksə, deməli, bu doğru fikirdir. Bu mətnə əsasən doğru fikirdirsə, deməli, klasterin digər xanalarını da biz doğru fikirlərdən tamamlamalıyıq. Yox, əgər həmin fikir mətnə uyğun olmayan səhv fikirdirsə, deməli, biz həmin klasteri səhv fikirlərdən tamamlamalıyıq. Buna da diqqət eləmək lazımdır. Daha sonra mətnlə bağlı olan suallardan biri də sillogizmlərdir. Sillogizmlərin istifadə olunması, dəqiq görün düşürmü? Deməli, sillogizmlər düşür və sillogizmləri yazarkən, baxın, birinci hökmdə deyir ki, Saragosa şəhərindəki evlərinə birinci dəfə gedirlər. İkinci hökm deyir, son dəfə yenidən ölkəsinə qayıdır. Aradan keçən il fərqi, baxın, nəticə, birinci, ikinci hökmdən siz nəticə çıxarmalısınız. Yəni, bizə birinci və ikinci hökmdən bu iki hökmü əsaslanaraq biz buradan nəticə çıxartmalıyıq. Sillogizm bizdən bunu tələb edir. Daha sonra mətnlə bağlı olan suallardan biri də Euler-Venn diaqramıdır ki, qabağıma çıxırma, deməli, burada, baxın, Euler-Venn diaqramı. Hər hansı hadisələr verilə bilər və yaxud da obrazlar verilə bilər. Biz həmin obrazların bu hissəyə birinə aid olanı, digər hissəyə digər obraza aid olanı yazırıq. Orta hissəyə isə hər ikisi üçün oxşar olan xüsusiyyətləri yazırıq. Və bizim qabağımıza çıxa biləcək suallardan biri də, yəni üsullardan biri də həmin üsuldur. Eyni zamanda digər bir üsulumuz isə Sinkveyn üsuludur. Burada qabağıma çıxmadı. Sinkveyn nədir? Bu bizə mətndə hər hansı bir fikri az sözlə ifadə eləməyi istəyən bir üsuldur. Yəni, belə deyək, biz bunu yazanda birinci növbədə yazmalıyıq, obyekti adlandıran hər hansı bir söz yazmalıyıq. Mətndən seçirik, yazırıq. İkinci yazacağımız olmalıdır. Həmin o başlığı, tutaq biz seçirik, bayaqki mətndən tutaq Leyla. Onu xarakterizə edən iki söz yazırıq. Və üçüncü məqamda
həmin başlığa xarakterizə edən 4 sözdən ibarət olan cümlə yazırıq. Ən sonuncu məqamda isə biz həmin başlığı ümumiləşdirən bir isimlə bitiririk. Və bu zaman tutaq yazdıq birinci Leyla başlıq olaraq. İkinci yazacağıq ki, məktəbli şagird tutaq ki. Üçüncü yazacağıq ki, məktəbə hazırlaşır, dərslərini yazır. Dördüncü yazırıq ki, imtahana hazırlaşan bir gəncdir. Beşincidə isə yazırıq məktəbli. Yəni bu cür sinqvin, yəni qısa, mən indi bayaq necə deyim, qısa bir nümunə göstərdim. Ona əsasən izahləməyə çalışıram ki, yəni bu üsul az sözlə fikir ifadə etmək. Yəni bu sizin ümumiləşdirmə aparmaq qabiliyyətinizi ölçən bir üsuldur və bu üsulla siz mətndə olan hadisələri, yəni 5 başlıq altında birləşdirməyi bacarırsınız ya yox, bunu ölçən bir üsuldur. Bundan əlavə mətndə tezis olur, xülasə olur. Xülasə, mətnin xülasəsi deyəndə burada baş verən hadisələri qısaltmaq, yəni lakonikləşdirib xülasəsini çıxartmaqdır. Tezis özü fakta yaxın bir şeydir. Və bu kimi məqamlara siz diqqət etsəz, mətn haqqında məlumatlarınız tamamlanacaq və sualları doğru yaza biləcəksiniz. Bundan əlavə, əgər mətn sınaqlarını işləyərkən çətinlik çəkirsinizsə, bizim mətn sınaq qruplarımıza qoşula bilərsiniz ki, bu WhatsApp qruplarıdır. Ödənişi isə çox minimal məbləğdədir. Hər kəsi düşünərək həftədə 2 dəfə mətn sınaqları haqqında sizə məlumatlar verilir. Mətnlər atılır və mətnlərə uyğun olaraq cavabları sizin üçün izah olunur və WhatsApp qruplarımıza qoşulmaq üçün bizim YouTube kanalında rəy bölməsinə yaza bilərsiniz. Sizə əlaqə nömrəsi təqdim olunacaq və bu nömrə vasitəsilə bizim WhatsApp sınaq mətn qruplarımıza qoşula bilərsiniz.